Milli hidrometeorologiya xidməti avqustun 10-da gözlənilən hava şəraitini açıqlayıb. Doğru xəbər Azərbaycan bildirir ki, açıqlamada deyilir. Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi, şimal-şərq küləyinin əsəcəyi gözlənilir. Temperatur gecə 21-26, gündüz 31-36 dərəcə isti, atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət isə 45-55% olacaq. Naxçıvanda da sabah yağıntı ehtimalı yoxdur. Havanın temperaturu 32-37 dərəcə isti olacaq. Azərbaycanın bəzi dağətəyi və dağlıq rayonlarında şimşək çağacağı, yağış yağacağı, ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli, intensiv olacağı, dolu düşəcəyi bildirilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Digər rayonlarda isə hava əsasən yağmursuz keçəcək. Temperatur gecə 22-27, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 12-17, gündüz 18-23 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.